Hello əzizlərim, necəsiz? 189 taksi zakaz verdim, gəlmir. Zəng vurdum, deyir yenililər yoxdur. Taksi yoxdur. Ağrı bir yer var sənə üçün getməliyəm. O yoldaşa dedim, sən Allah Boltla zakaz ver, mən ötəyirəm, onsuz da nə fərqi. Boltla sən zakaz ver, bəlkə məndə Boltun yoxdur application-ı. Boltu çox sevmirəm ona görə. Nəysə, mən getdim, mənə uğurlar. İşlərimizi görəndən sonra gəldik. Kitab festivalına çıxdıq. Görək hələ bildiyim qədər 31-i daxil olmaqla kitab festivalı Elmlərin parkında olmalıdır. Yəni Elmlər Akademiyası yerləşən Elmlər Akademiyasının yerləşdiyi binanın həyətində. Məncə o çadırlarda çadırlı deməyə çətirli yerlərdədir. Girək. Yerimizi davam edib və gülməyim də gəlir. Bilmirəm gülüm, bilmirəm ağlayım. İnsanların cılız olduğunu gülür. İnsanların cılız olub, övlad haqqına girib, övladına qəpik qıymaq istəməyən, xəstə övladına qıymaq istəməyən. Sonra namaz qılıb, oruç tutub, bəlkə də həccə gedən atalara gülməyim gəlir. Neysə, başqa söhbət. Bilən bir də gəldik festivala. İkinci əl kitablar olmalıdır, gəlin baxaq. İkinci əl kitablar yaxşı olur, gəlin baxaq. Salam, Latın. Qrafikası ilə də amma burada yaxşı kitablar var, həmişə. Kitablar var, sonra burada da kitablar var. Bu günün gələcəyini yaşatmaq üçün sözlə söhbətlər. Ürəyimin, danan biri, aləmdən, sizsiz yəqin. Nə qızdı? Adı Çilli. Biz o vaxtda hansı kitabı oxuyurdu? Mən şəxsən. Yazıları mətib yazırdı. Burada da çadırda, amma bilmirəm burada. Hə, burada göz yoxuyurlar. Və zəfər motivləri ön sırada durur. Yeter ki 2020-ci il sentyabrın 22-sində başlayan bugün deyildi, imza gününə vaxtıydı. Vətən müharibəsindən ilk saatlarından başlayaraq ta müharibə qələbəmizlə başa çatana qədər Azərbaycanın söz adamları deməli nədir bu? 3-cü Türk dünyası ədəbiyyat kitab festivalı 24-31 mart. Misra-misra, kəlmə-kəlmə, bənd-bənd, şeir-şeir tərənnüm eləməyə başladılar. Dəyərli dostlar, ədəbiyyat hər zaman cəmiyyətin aparıcı qüvvəsi olur. Əgər hər hansı bir cəmiyyətdə ədəbiyyat cəmiyyətdən yerdə qalırsa, onda o ədəbiyyatın o bir kitaba gələcək də olmalı ola bilər. O bir kitab çubur. Önündə gələn ədəbiyyat olmalıdır. Qalib xalqın qalib ədəbiyyatı olmalıdır. Qalib məmləkətin müzəffər ədəbiyyatı olmalıdır. Və Azərbaycanın birinci Qarabağ müharibəsi dönəmindəki məğlubiyyətlərin hamısını biz kitablardır. Burada uşaq nağıllarıdır, burada nədir? Karamazı kitab evi. Bilin nələr var. Burada 3, 4, 5 azıyını kitablarda, 30% endirimli kitablarda tapa bilərsiniz. Zehri baxımdan, həm həri baxımdan, həm tarix baxımdan, həm qüdrət baxımdan, cəmiyyələri hücudik, şücayət baxımdan bizdən qat-qat əksik olan düşmən özünün böyük çabadarlarına artırılarak bizə qalib gəlir və biz məlum oluruz. Amma inandırım sizi, 2020-ci ildə bəli mən qədirəm. Burada tibba aiddir. Mən qurdan bir istalanı. Uzalıq dünyanın mələk çaylardır. Yerinə, yurduna, və xəstəliklərə aiddir. Üçüncü Türk dünyası. Mən Külər xamı yenə axtara-axtara qalmışam. Radiyələrdə sən sağlıqlıyorsun. O torpaqlarda tövbədən qalmaz. Şehirdədir. Hayriyyədir. Müsavaşdı, kəlmələşdi, müqəddəsləşdi və şairlərimizin qələbinlə vərəqələ köçdü. Mən deyəsən, Madirat olub vaxtını alıram. Buralara baxaq, sonra keçək ora. Mən amma bu Gülər xamı tapmadım. Bax, mən də ömrüm boyu Gülər xamı axtarım. Biz keçən də tapmışdım, Səlim icazə vermədi, baxma. Yenə odum.
20% indirim var. Baxaq, nə kitablar var, burada baxaq. Maşallah, kitablar çoxdur adamın. Gözü qaralır, bilmir hansını alasam, hansını oxuyasam. Bu kitabı almışam, amma oxuyub başa çıxmamışam, başından oxumuşam, filminə də baxmamışam. Amma filmi var. Yəni filmdən kitab fərqli deyə yox, bir yerdə bilmirəm. Bunun kinosuna baxmışam, amma kitab evlərdə oxumamışam. Bunu deyəsən məndə var. Ən gözəl Da Vinci'nin Kod Da Vinci əsərini sevirəm. Da Vinci Kodu. Burada 20% indirimdə, amma hansı nəşriyyatı bilmirəm. Burada psixoloji kitablardır, özünə inkişaf kitablarıdır. Qanun nəşriyyatı. Nəşriyyatı burada artıq 30% indirimdə olan kitablardır. Burada klassiklardır. Klassik əsərləri 30%-dir. Yenə sonra burada bilmirəm. Ən sevdiyim kitab budur. Pərinoş Sənidir. Mən bunu rusca oxumuşam. Yalan nə deyim. Bunu tərifləyirlər. Kitab oğrusu var. Kitab, kinosuna baxmışam, kitabını oxumamışam. Min bir gün bilmirəm. Nədəndir? Burada artıq 20% endirim kitablardır qanun nəşriyyatdan. Burada da kitablar var. Gəlin çəkeyim balaca. Yəqin bunlar da endirimli uşaqlar üçün olandı. Bu qəşəng kitabdır, bunu oxumuşam. Təzə kitabdır. Bu var məndə hələ ki oxur, başa çıxmamışam qanun nəşriyyatından almışam. O qədər kitab var ki, vaxt çatdırmam oxumağa. Burada artıq 30%-lik endirimlərdir. Baxaq, kitablar. Burada da tarix kitablar var. Burada 30%-lik endirimli kitablara seçki məcəlləsi var, möcüzələr dükkanı var. Nəsə adı mənə xoş gəldi. Maraqlıdır. Baxaram, çəkim görüm nədən danışır.
şəhər yatarkən. Firəngizi də tərif edirlər, bilmirəm. Burada Türk Sənət Akademisidir, bir ədədi 2 manatda, 6 ədədi 10 azdır. Uşaqlar üçün, məsəl üçün, baxın, Katib Çələbi haqqında, sonra Qanuni Sultan Süleyman haqqında, yəni uşaq dilində hamısını izah ediblər. Və qiyməti bir ədəd 2 az indi, 6 ədəd alsanız 10 az indi düşəcək. Belə bir şeyimiz də var ki, uşaq kodu uzlaşı, uşaq kodu izləkməklə hər kitabın özünün müxtəlif fərqli dillərdə, fransız, almaq, ingilis, rus dillərində animasyon filmləri izləyə bilərsiniz. Hə, QR kodla izləmək olur müxtəlif dillərdə. Nə ilə izləmək olur? Animasyon filmləri. Hə. Yəni, onlar deyilə uşaq var ki, kitab oxumaq istəməz, telefonda baxmaq istəməz. Hə, hə, bildim. Maraqlı olsun. Yəni, baxın, burada QR kodu var, internetiniz olsa izlədə bilərsiniz, başa düşdüyü anladığı dildə. Burada da həmçinin, yəni gəlin uşaqlar üçün alın, çox sərfəli qiymətdir. Hələ bu QR kod söhbəti laq sərfəlidir. Yəni, alırsınız QR koddan, izlədə bilirsiniz. Burada nədir? Kitabçıdır 20%. Maraqlı o gəlir bu, bizim kitabı böyük nədəndir, dedektivdir. Bizim yaxşı yazıçılarımız var. Dedektiv kitabdır, maraqlı olmalıdır. Bu nə var? Ruh kitabı var. Valla bu yaz üçün birinci dəfədə işləyirəm. Bunu key işləmiş. Başqa bir kitablar da var. Dedektiv yazır. Bizim əslində dedektivlərimiz var. Elxan Elatlı Susan Qadın gərək aldım. Elxan Elatlı'nın son kitablarını almamışam. Yalan nə deyim. Deməli, burada Teatr Press-dir. 50%-də dək. Yəni, 50% yox, 50%-də dək var. Şalpada susam. Zamanı necə dayandırmalıyım? Necə olacaq? Bu dünya üçün. Pressin kitabları qəşəngdə olur. Pressin kitabları 50%-də düşüb. Məsəl üçün, bu 14-10 manatdan 14-də düşüb. Xan Elatlan kitabları müxtəlifdir. Məsəl üçün, təzə bir kitab var. 10 manat 90 qəpik, cəmi 90 qəpik indirimi var. O müxtəlif kitablar var. Bunu tərifləyirlər. Buna oxumuşam, super kitabdır. Çox belə maraqlı kitabdır. Sonra öbür tərəfə baxaq, sonra gedək evə. Burada 50%-lik indirimlərdir. Tam 50%-lik sufleni oxumuşam, çox da sevmədim. Yəni, zövqlərdən asılıdım. Yəni, gəlib seçə bilərsiniz. Burada da belə kitablar var, harada. Papilon kitab evi. Bir manat 50 qəpiyə olan kitablar da var burada. Baxın, 50 qəpiyə bir manata. Və endirimli başqa kitablar da var. Endirimli özlərindən soruşmaq lazımdır. Hamısını bir-bir soruşa bilmərəm. Cəsər Cəbbalın seçilmiş əsərləri. Olunca nə var, onu oxumuşam. Dostlar, hər birinizi salamlayıram. Ey, o yana, səsləri səsimə işitmirəm. Gedək oralara da baxaq, oradan da gedək evə. Bu Şuşa bəyannaməsini imzalayan hər iki... Bura haradır, bilmirəm. Burada da 20%-li kitablardır. Tapa bilmədim, hansı nəşrə yaxdım. Amma külək dəhşətli, hamısını uçurdur. Thank you.
20% endirim. Hansı nəşriyyatdır? Hansı mağaz? Hansı nəşriyyat mağazıdır? Kosmo nəşriyyatı kitab al mağazıdır. Kitab al, hə. Kitab al və Kosmo nəşriyyatı. Burada 50%-dir, baxın. Belə. Burada əl işləri də var. Mən çəkim ki, yaxşı görünsün. Əl işləri yanmaq. Çıkalar var. Əl işləri var. Burada da əl işləri var. Buralar deyəsən artıq əl işlərinədir. Kitablar oradır. Burada artıq əl işləridir. Orada bal satırlar. Burada da var, geçen geçen. Göz mucuğu var. Bunlar deyilsin ama bizim seriyalardır. Yani. Sayıda gematik taşıyan da. Harbi göz mucuğu gördüm indi. Göz mucuğu var bak. Bədər işləri var. Yaşıyam, sağ olun. Bu da Könül xanım. Könül xanımla məndə belə qolbağ var. O keçən dəfə vermişdi. Məndəki biraz başqa rəngdə göstərmişəm sizə. Qızılı rəngdədir. Belə qolbağ var Swarovski daşlarla. Baxın görün nə qəşəngdir. Yəni uzunluğu tamdır. Zərf çuşka ilə də sizinizdir. Məndəki rəngi belədir. Mənim qolbağım belə rəngdədir. Göstərmişdim sizə. Arada taxıram. Burada özəl atlar da yazıla bilər. Belə bir əl işləri var. Sonra belə əl işləri var. Şimdi baxın görün nə qəşəng çaşqalardır. Sonra dominolar var. Qətrandandır da deyəsən dominolar. Hə, qətrandır da hələ. Hə, qətrandır da. O adı yadımda qalmır. Biləm qətrandır. Qətrandan düzəlir. Belə də var. Belə də var, baxın. Görün, nə gözəl kolyedir. Mənim kolyelərimə oxşuyur. Burada master class kimi də keçir. Benim çörək idim. Səlimə aparam. Gəlib 2 dənə video çəkəcəm. TikTokda paylaşacağım. Yəqin TikTokun 3 səhifəsi, 3 İbrahim Aflatundur. Onlardan birindən paylaşacağım. Oradan da yəqin götürüb YouTube-a paylaşıram inşallah. Əsas o da siz aktiv olun, gedirik bizim marketə filan. İnşaatçılara süt, qatıq filan. Bax burada tumum yoxdur. Bu təkərəsdən tum alın. Hədi inşaatçılara X-Fashion daxilindən buraları çox sevirəm. Hələ o yanda diva var. Şey tərəfdə. Mənim sevimli lakım yeni tərəfdə. Bax burada tutsu var. Burada dəbli var. Amma hər şey bir yana. Mənim lakmim ayrıdır, lakmaya qeym deyil, kosmetik dükkanıdır, amma lakmim bir ayrıdır, baxın. Burada temimlər, güləki. Burada Lady Elite qəşəkdir. Biraz bahalıdırlar, amma yaxşı stilin şeylərdir və endirmə üçün də yaxşı olurlar. Burada da deyəsən, yanılmıram, sizə premium klaslardır, orada Ayna butikdir, Ayna butikdir da sevirəm, Diva kimi. Və orada bizim marketdə, hələ bol market olmayıb, bizim marketdən atları dəyişilir, bol market olur yavaş-yavaş. Nə əcəbsə bunun adı dəyişməyibdir. Bonitadır. Bonitadan da ara sıra edirəm. Al, ver. Hamısını reklam edirəm. Gəldik biz, hara gəldik? Gəldik üz aşağı, bakmolun yanında Madodan. Səlimə demişəm, dondurma alacağım. Səlim xoşlayır Mado dondurmalarını. Qəribə görünür makyajım, pomadam. Pomada deyəndə əslində balzamlı dodamdır. Bayaq pomada silindir, getdi, yedim yemək yənəsə.
makyajım ama qalıb üzümdə. Və gedir Səlimə model söz vermişəm. Orada model var. Model. Səlim yiyir, şokoladlısını aldım, dadlı olur. Yarım kiloluğu 18 manat idi. Artıq 1 kiloluğu 36 manat idi. Şimdi elə sərf edib. Səlim bir topu 2 manat idi. Dadlı olur Maraş dondurması. Külək tək axırına çıxdı. Axırına çıxdı külək. Ləzzət alın, ləzzət alın. Biri də baxın oradadır. Bir də filialı var. Böyüdünə gerək baxaq. Eklirlərdə də, ümumiyyətli dadlıdır burada. Kilo, toz. Ən çox xoşum gələn dadmağa da verirlər. Üz böyle qəşən qusu verirlər. Bir də bir kişi girib baxır dadlarına. Yoldaşı ilə nəsə seçir, pazarlıq edir. Tirəli burada da qıydım ki, mövqüda görmüşəm indi bizdə. Triliçi tortundan çox xoşum gəldi. Tiramisu da almışlar da triliçi. Uşaq, çox gözəl. Burada eklirlər 25 dedilər. Deyəsən, balaca filiallarda 15-25 dedilər. Bu da 15 eşit ola bilər filiallarda. Ben başayaq eşidim. Dedim, bol mart olacaq. O bizim yanımızda ve aşağıdakı bizim market bol mart oldu ama bura megastor olacaq. Onu aldıq, dəneyini aldıq. Ola hiç bilmirəm nə qədər eləyir dənəsi. Deməli, bir dənə qatıq alırıq. Ev qatığı. Atam, bunu ver bura. Bir dənə adi süd, inək südü alırıq. İnək südü. Şor görək var mı? Şor. Və bir dənə ev şoru alırıq. Və gedirik pulları ödəməyə. Biraz içi dəyişilib bura.